Mənim əzizlərim, may ayıdır, göy göyərtinin bol vaxtıdır və bu fəsildə mən göy borşu hazırlamasam, çox böyük qəbahət olar. Göy borş üçün mən neynirəm? Bildiyimiz kimi soğan biraz bərk olur. Mən soğanı körkadan keçirdirəm, yağda qəşəngcənə qovururam. Soğan hazır olanda qazana ətin bulyonunu əlavə edirəm. Düyünü, kartofu, əti, dəfnə yarpağı, duz istiyor zövqə görə. Və mən gözləyirəm ki, artıq bizim düyümüz, kartofumuz bişsin. Elə ki, hazır olur, mən bura xırda doğranmış göyərtiləri də əlavə edirəm. Və axırda bərk bişmiş, körkadan keçirilmiş yumurtanı da əlavə edirəm